müstəhabbini o qədər eləyər ki, dinə nifrət eləyərik, müstəb ibadətlər olaraq vacib bildim. Bir də görəsən müstəhab ibadət. O qədər eləyirsən, dinə nifrət eləyirsən. O həddə gəlib çatmaq ki, dinə nifrət eləyəsən. Və Saudiyədə belə bir kitabdır. Orda kitab bu Əmr bə-məruf. Belə bir bab var. Orda İmam Sadiq əleyhissəllamın nəql olunur, deyir bir müsəlman bir xristiyan qonşusunu İslam dininə dəvət edir. O da razılaşır, qəbul eləyir və səhər gəlir onun süb namazından qabaq, edir. bir neçə dəqiqə qabaq qapsın döyür, o da açır deyə gedib süb namazın birlikdə qalaq. Bu müsəlman dəvət eləyir yeni müsəlmanı. Bular gəlir süb namazını qılmağa. Süb namazını bitirəndən sonra getmək istəyəndə o insan təzə dinə gəlmiş, deyir qal günən çıxana qədər burada zikr eləyək, ibadat eləyək, itaat eləyək ondan sonra. Deyir yaxşı qalaq da. Elə ki süb oldu da gündə çıxıb getmək istəyir. Deyir onsuz da oruc da niyyət eləmişdi. Orcu da ona tutdurur. Orcu niyyət eləmişdi. Orcu da tutmasan qalaq burada narahat olma, tələsmə. Bir azı saxlayıb deyir, otur bir gün ortaya qədər Quran oxumağı da öyrən. Quran oxumağı da öyrətdim sənə. Quran oxumağı da zövr namazı üçün öyrədir. Zövr namazı qılınandan sonra əsr namazı qılınandan sonra get birisi dəyan deyir. Niyə tələssən onsuz da nə mənasısı belə. O cümləsi yenə də onu saxlayır. Şam namazı gələndən sonra bu şam namazını qılır, ondan sonra gedir evə, səhər suyun qabısını döyəndə deyə də mən gəlmirəm. Mən bu dindən çıxdım, bir Din, niyə? Deyir, çox çətindir bu. Bax, o qədər yüklədi ki, onu o axırda nə oldu? Dindən uzaqlaşdı. Zəruri mövzuları deyək, amma daha müstəhabları hələ zamanla deyək. Nə vacibdir ki?